Hər vaxtınız xeyir. Bu gün sizinlə ekonomik bir göyərtilik kömbə hazırlayıram. Reseptimi paylaşmaq istəyirəm sizinlə. Xırçıltısını eşidirsiniz. Bəh, bəh, bəh. Əlimi yandırır. Amma ki, yenə də tamına baxmaq istədim. Və gəlin sizinlə bunu hazırlamağa başlayaq. Ekranda resepti yazmışam. Vaxtınız az oldusa yaza bilməlisə, videonun altında da oxuya bilərsiniz. İndi baxın, 2 stəkan un götürdüm. Üzərinə yarım çay qaşığı duz əlavə edirəm. Stəkandan bir barmaq başı aşağı su götürürük. İçərisinə limon duzu və yarım çay qaşığı soda əlavə edirik. Limon duzu qaşığın 3-də 1-i qədər olacaq ucunda. Qarışdırdıq və qazlı su əmələ gəldi. İstəyirsinizsə, evinizdə varsa, siz qazlı sudan istifadə edə bilərsiniz. Onda bir stəkan dolusu götürəcəksiniz. Unun üzərinə əlavə edib xəmirimizi yoğururuq. Onu da deyim ki, mən bugün sizə büdcə uyğun bir resept verirəm. Bunu digər yolla da hazırlamaq olar. Onu da ətlisini hazırlayanda deyirəm. Və indi bunu qəşəcə yoğurdum. Qabın içərisinə qoyub, üstünü örtürəm. Göyərtilərdən ispanaq, keşniş, turşəng. Bunlardan istifadə eləsəniz çox ləzzətli alınar. Və ya üzərinə də göy soğanı əlavə edə bilərsiniz. Mən isə soğanı qovurdum. Göyərtini doğradım. 3 dəstə ispanaq götürmüşəm, indi yazdı, dəstələr kiçikdir. Böyüdürsə, 1 dəstə də kifayət edir. Üzərinə peynir əlavə edirəm. Peynir isə hər yediyimiz adi ağ peynirdir. Duzludursa, daha sonra duz əlavə etmək lazım olmayacaq. Elə bu peynirin duzu sizə kifayət edəcək. Bir baş soğan da, irili xırdalı fərqi yoxdur. Bir baş soğan olsun, onu da qovururam, bura əlavə edirəm. Qovurub soyuduram, sonra əlavə edirəm. İstiot əlavə edeyim, qara və qırmızı. Qarışdırıb, qoyuruq bir qıra. Xəmirimiz bir az dincəldi, onu kündələrə ayıraq. Mən birinci başlayanda 4 kündə ayırıram, sonra kündələrdən birini də 2 yerə ayırıram. 2 kiçik, 3 nisbətən iri kündəm alınır. Kündəliyə qoyaq boş qabın içərisinə, üstündə örtək ki, qurumasınlar biz yayana qədər. Qabımızı yağlayaq, kərə yağı ilə yağlasanız daha ləzzətli və qabın dibinə yapışmayan olacaq, altı da çox xırçıltılı alınacaq. Qabımız hazırdır, onu da bir qırağa qoyaq, kündələrimizi daha doğrusu yaymağa başlayıq. Burada əsas məsələ onların nazik yayılmasıdır. Deyirsiniz ki, hə, mən belə xoşlamıram, onda bu xəmiri qoya bilərsiniz yağın içinə. Kündələri. Qalsın bir yarım saat, bir saat. Daha sonra üst-üstə qoyub yaya bilərsiniz, ya əlinizlə dartışdıra bilərsiniz. Kim necə bacarırsa. Mən isə yaydım və qabıma yerləşdirirəm. Bu mənim birinci təbəqəmdir. Başqa bir qabda yağ, bitki yağı, zeytin yağı olsa daha yaxşı olar və kərə yağını bir azacaq qızdırdım. Bir fırça yardımı ilə sürtürəm və açdığım xəmirin artıq hissələrini içəri qatlayıram. Əlbəttə, kündələri çox tutub, kiçik-kiçik, ayrı-ayrı da yayıb qoya bilərsiniz ki, qatlama olmasın. Fərqi yoxdur. Əsas olur ki, xəmiriniz yağlansın. Beləliklə, 3 gündə yaydım, yağladım, üst-üstə qatladım. Qırışı oldu və ya olmadı, fərqi yoxdur. Nə qədər çox qırış-qırış olsa, o qədər yaxşıdır. İçərisinə göyərtiləri əlavə edirəm. Yadınıza salın ki, göyərtini yuduqdan sonra dəsmalın üstünə qoyun ki, suyu çəkilsin və ya aparatınız varsa, orada da belə fırladıb, suyunu kənara eləyə bilərsiniz. Göyərtini yerləşdirdik, xəmiri yenə də qatlaya-qatlaya yığırıb göyərtilərin üstünə. İndi yağlayırıq. Mənə hardan baxdığınızı yazsanız sevinərəm. İndiyə qədər abunə olmamışsa, abunə olub, zəng işarəsinə basın. Yağladıqdan sonra görürük ki, xəmir daha elastik oldu və onu belə dartışdırıb, arada qalan açıqlığı da örtdük. Baxın, belə. Qaldı 2 dənə kiçik kündəmiz, onu da dairəmizin ölçüsü boyda yayırıq və yerləşdiririk qabımıza. Əlimizlə qəşəcə onu basırıq. Yağlayırıq. Sonuncu xəmirimizi də bura yerləşdirdik. Qıranı içəri qatladıq. Üstünü yağladıq. Bir iti bıçaq yardımı ilə
Paxlava şeklinde kəsirəm. 4 gün işte kəsə bilərsiniz. Sobanı 180 derece salırıq. Tavamızı sobaya yerleştirdik ve üstü nar kimi kızarana kadar pişirdik. Necədir? Hoşunuza geldi. Şərqə xanımdan bugünlük bu kadar. Beğendiyseniz like edin. Sualınız varsa verin. Hazırlayın ve nuşcanlıqla yiyin. Ucuz başa gelir. İnanırım ki sizin de hoşunuza gelecek. Şərqə xanımdan bugünlük bu kadar. Gelen videolarda görüşmek üzere. Sağ olun, sağlıkla kalın.